Bismillahirrahmanirrahim. Tefsir dersi. Biz kalmıştık 71. ayette. Bekara 71'de kalmıştık. Bismillahirrahmanirrahim. Ve izi kataltum nefsen. O zaman ki siz, iz yani o zaman ki. Kesmişte zamanı bildirmek için iz gelir. Ama geleceği için iza. O zaman ki kataltum, siz öldürdünüz. Tum yani siz. Kataltum, siz öldürdünüz. Nefsen, bir nefsi yani bir insanı. Feddara'tum. Feddara'tum fiha. O nefsi öldürenden sonra, o insanı öldürenden sonra birbirinizin boynuna attınız. İhtilaf elədiniz, birbirinizin boynuna attınız o qətli. Yani özünüzdən uzaqlaşdırdınız o qətli. Yani boynunuza almadınız o mənaya. Vallahu muhricun ma kuntum taktumun. Allah çıxardacaq, çıxardandır. Muhric ismi faildir. Mu'la gələnlər ismi faili olur. Babın ismi, bab feillərinin ismi faili. Əfələ babının ismi failidir bu. Allah çıxardandır ma o şeyi ki kuntum taktumun, siz gizlədirdiniz. Taktumunu kətəmə sözündəndir, yəni gizlətmək. Əslində bu ayə yuxarıda qeyd etdiyimiz, təfsir etdiyimiz ayələrdən qabaq gəlməlidir. Amma Quran yığılanda düşüb 72-ci ayəyə. Çünki bu söhbətdən sonra, yəni öldürəndən sonra insanı həmin o məsələlər gəlir ki, nəyi kəsin, kəsəndən sonra onun sümüyünü vurun öyle, öyle diriləcək və öz qadilini göstərəcək. Bəli, burada buyurur, o bursa ayədə fəqulna, biz dedik, Allah deyir, biz dedik fəqulna zribuhu, vurun onu, o meyti yani, o ölünü izribu, siz vurun hu, o meyti bi ba'dıha, o inəyin bəzisinə, yani o sümüy məsələsidir, o sümüyün vurun ona. Ha qaydır, zəmiri qaydır inəyə. Yani inəyin sümüyünlərdən, belə deyək. Sonra o insan dirilir və öz qatilinə işarə edir. Onlar da Allah demir Quranda, birbaşa deyir, kədəlikə, beləliklə, o cürə, yuhyillah, dirildir Allah, yuhyiyən dirildir, xey sözündəndir. Kimi, əl-mauta ölüləri, və yuriyikum, və göstərir sizə, yuri yani göstərir, kum sizə, ayatihi, öz ayələrini, ləalləkum taqilun. Ki siz ola bilərsiniz, ola bilsin ki siz taqilun, düşünəsiniz. Və yaxud bir mənada var, tayin ki siz düşünəsiniz. Ləallə ümid də ola bilər burada və illət mənasında da ola bilər. Thumma sonra qasat qulubukum. Sonra qəlbləriniz qəsavət bağladı. Yəni qəlblər tezdən yenə də qəsavət, o ölünün dirilməyini gördünüz, yenə də qəlb qəsavət bağladı. Yəni iman gətirmədi. Qasat qulubukum, qəsavət bağladı. Qəlbləriniz min ba'di zəlik, ondan sonra, o möcüzə olandan sonra. Fəhiyə, o, yəni qəlblər, qulub cəmdir, o cəmlər, cəm əgər əqil sahibi deyirsə, zəmiri onun tək olur və qadın cinsində olur. Məsələn, qutub, qutubun zəmiri hiyə olur. Fəhiyə, o qəlblər, qəl-hicara, daş kimidir, kə kimi deməkdir, əl-hicara daş deməkdir. Kə car hərfidir, özündən sonraki ismin axırına kəsirə bilir. Kəl hicarəti, o daş kimidir. Av əşəddu qasva, av burada ya mənasında ola bilər, bəl mənasında da ola bilər. Yaxud əşəddu qasvatan, daha şiddətlidir qəsavət cəhətindən, daşdan da pisdir yəni. Və yaxud əksinə, daşdan da pisdir, av burada əksinə mənasında, bəl mənasında tərcümə eləyir. Və innə minəl hicarəti, və həqiqətən daşlardan, daşdan bəzisi, min bəz mənasındadır. Ləma, o şey var ki, onlardan o şeydə var ki, yətəfəccəru çıxır minhul ənhar çaylar. O daşların içində çaylar çıxır. Və innə minha və onlardan, daşlardan bəzisi ləma o şey var ki, yəşşəqqəqo çıxır, yəni parçalanır, deşilir, belə deyək. Fəyəxrucu minhul ma'u, ondan su çıxır, bulaq çıxır məsələn. Yəni demək istəyir ki, qəlbləriniz daş kimi, daşdan da pisdir. Və innə və həqiqətən minha o daşlardan bəzisi ləma o şey ki, o şey var ki, yahbetu enir min xəşiyyətilləh, Allahın qorxusundan. Məsələn, yəşə qaladır, oradan bir hissəsi qopur düşür yerə, Allahın qorxusundan. Və məllahu və deyil Allah, bi qafilin, yəni qafil deyil, bi burada təhkid üçündür. Belə də deyə bilərdi Allah, və məllahu qafilən, amma təhkid eləmək üçün bi qafilin deyil. Deyil Allah qafil, əmmə təamelun. Sizin etdiklərinizdən qafil deyil. Əfətətməuna, siz tamah edirsiniz, istəyirsiniz, ey müsəlman. Ən yu'minu ləkum, ki sizə inanalar o yahudilər. Və qad kənə
fariqun minhum bir aldaki idi. Onlardan bir dəstə yasmauna eşidirdi. Kanı yasmauna eşidirdi. Onlardan bir dəstə yahudilərdən. Kelamallahi Allahın kelamını thumma sonra yuharrifunahu onu təhrif edirdilər, dəyişdirirdilər. Min ba'di ma o şeydən sonra ki aqaluhu onu tərk etmişdilər. Və hum ya'lamun bir Allah ki onlar bilirdilər ki bu iş görmək olmaz. Və izə ləqullezina amanu və o zaman ki yahudilər ləqu yani görüşmək ləqəyədi ya orada silinib ləqu oldu. Vav da cəmdir. Zəmirdir. O zaman ki görüşdülər əllədinə əmənu möminlərlə qalu deyərlər yahudilər əmənnə müsəlmanlar görüşdükdə deyərlər biz iman gətirmişik Peyğəmbər özə və idə xalə və o zaman ki xəlbətdə qaldılar bağbuhum ilə bağd bəzisi bəzisi ilə yəni yahudilər bir yerdə xəlbətdə qalanda qalu deyərlər bir-birlərinə اَتُحَدِّثُونَهُمْ onlara danışırsınız Toratdakı ayələri ki Peyğəmbər barəsində gəlib bima o şeyə ki فَتَحَ اللّٰهُ عَلَيْكُمْ Allah sizə açıb onu Toratda niyə danışırsınız? Danışmıyor danışırsınız nə olar? لِيُحَاجُّوكُمْ بِهِ onlar hüccətləşərlər sizinlə o dünyada deyəcəklər biz sizdən eşitmişik bunu biz iman gətirdik amma siz iman gətirmədiniz عند ربكم ربنزين عند افلا تعقلون düşünmüsüz mü avala ya'lamuna annallaha bilmirlər mi onlar yahudlar annallaha həqiqətən Allah ya'lamu bilir ma yusirruna o şey ki gizlədirlər və ma yu'linun o şey ki aşkar deyirlər siz yalnız aşkar dilə iman gətirmişik amma öz yanlarında məclislərində deyirlər onlara, müsəlmanlara Toratdakı ayələr demin sizinlə hüccətləşərlər o dünyada və minhum ummiyun o yahudilərdən bəzisi ummi idi ummi o kəsə deyirlər ki dərs oxumayıblar sözündən deyir, anadan gəlməyən ummi onlardan bəzisi ummi idi kör-köruna təqlid edirlər nə kitab oxuyurlar la yələmunlar kitab kitabı bilmirlər illə əmaniyyə Yalnız nəyi bilirlər? İlla yani yalnız. Nəyi bilirlər? Əmaniləri bilirlər. Əmani yani onlar mollalarının, axudlarının, belə deyə, onların rahiblərinin onlar dediyi sözləri bilirlər. Ki mənbərdə danışdıqlarını eşitdilər ancaq. O in hum illa yazunnun. Və deyil onlar, in burada ma mənasında deyil. Deyil onlar illa yazunnun. Yalnız zənn edirlər. Onlar güman edirlər ki, bunların eşitdikləri əmani doğrudur. Fəvvəilun lillədini yəktubunur ki. Və yedihim. İndi onları da anlayır. Mənbərdə oturanları ki, onlara yalandan deyirlər ummilərə fəvailun vay olsun o kəslər üçün ki li üçün deməkdir qabaqdakı li lillədinə vay olsun o kəslər üçün ki yəktubunəl kitaba kitabı yazırlar bi aydihim əlləri ilə thümmə yəquluna sonra deyirlər hədə min indilləh bu Allah tərəfindəndir niyə bunu eləyirlər liyəştəru bihi ki alsınlar onun müqabilində Həmin o yazdıqlarının müqabilində Fəmənən qəlilə Az bir qiymət Az bir pul belə deyək Fəvəilun ləhum Vay olsun onlara Mimma kətəbədə idihim Mimma o şeyə görə ki Min burada görə mənasındadır Min təlil illət mimidir bu Minma oldu minma Vay olsun onlara O şeylərə görə ki kətəbət idihim Əlləri yazıb Vəvəilun ləhum Mimma yəksibud Vəvəy olsun onlara O şeylərə görə ki, onlar onu qazanc ediblər özlərinə. Və qalu və dedilər yahudilər, lən təməssəna toxunmaz bizə ənnaru, cəhənnəm odu. Adlı halında olan isimlər hamısı axırı zəmmi ilə qutarır. Dedilər, toxunmaz bizə nə? Ənnaru, adlı halındadır bu ənnar. Toxunmaz bizə cəhənnəm odu, illə əyyamən məadudə, yalnız Bir neçə gün, məhdudu yalnız sayılmış, əyyamlı gün. Bunların ideologiyası budur ki, yahudilərin biz cəhənnəmdə yanmarıq. Yansı o da yüngülvari əzabımızı çəkib, dərhal cənnətə daxil olaraq, 3-4 gündən sonra. Qul deqinən, ət-təxəstum, burada ət-təxəstum idi, ət-təxəstum idi, ini sildilər, həmzəyvəsli ə qaldı. Sualdır bu, sual ədatıdır bu.
De ki onlara, ettehattum, siz götürmüşsünüz, indallahi, Allah'ın dergahına ahdan, ahd almışsınız Allah'ın, yani almışsınız Allah'ın dergahına ahd, ahd almışsınız, yani o cürə ki, bu dediyiniz ki var, cəhənnəmdə yanmayasınız, az, az günlərdən başqa yani. Bunu Allah'la danışmışsınız, fələn yuxlif Allahu ahda, ki Allah da öz vəədinə xilaf gedmir. Əm təquluna, yaxud deyirsiniz, aləllahi, Allaha, ma la ta'lamun, o şeyləri ki bilmirsiniz. Bəla, bəli, mən kəsəbə səyyətən, hər kəs bir pis iş görsə, yəni qazansa, və əhatat bihi xatiyyətuhu, və əhatə eləsə onun xətası. Xətadır, ideologiyası xətadır. Fə uləyikə əshabın nar, onlar cəhənnəm odunun sahibləridir, cəhənnəm odunun olacaqlar. Uləyikə onlar deməkdir. Ulaika mubtada ashabun nar xəbər. Hum fiha xalidun, onlar orada əbədidirlər. Hum mubtada fiha xalidun xəbər.